Vətəndaşların rahat gediş-gəlişini təmin etmək, yük və sərnişin daşımasını daha da asanlaşdırmaq istiqamətində dövlət başçısının tövsiyə və tapşırıqlarına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi mövcud yolların yenidən qurulması ilə paralel olaraq mümkün olan ərazilərdə yeni yolların inşasını da həyata keçirir. Ötən il bu çərçivədə Bakı şəhərində bir neçə layihə uğurla icra olunaraq vətəndaşların istifadəsinə verilib. Bu ildə bu cür layihələrin icrası nəzərdə tutulub. Onlardan biri Ramanı Maştağa yolu ilə Ramanı Qalası tarixi abidəni birləşdirən yeni avtomobil yoldur. Bu il icra olunan 63 kənd və qəsəbələr arası avtomobil yollarının tikinti layihələri çərçivəsində inşa edilən yeni yolun uzunluğu 3,2 km, eni isə 6 metrdir. Uzun illərdir köhnə və yeni Ramanı qəsəbələr arasında birbaşa yol bağlantısı olmayıb. Hər iki qəsəbənin 12 mindən artıq əhalisi gediş-gəliş kimi əlavə bir neçə kilometr yol qət etməli olublar. Bu isə yük və sənişin daşımasında xeyli problemlərə gətirib çıxarırdı. Yeni yolun inşası ilə sadalanan problemlərin bir dəfəlik həlli hədəflənir. Tikinti layihəsinə uyğun olaraq əraziyə yararlı material daşınaraq 0,8-1 metr hündürlükdə yeni yol yatağı inşa olunub. Daha sonra optimal qum-çınqıl qarışığından ibarət normativ qalınlıqda yol əsasının və yolun çiyinlərinin tikintisi işləri aparılıb. Tikinti işlərinin növbəti mərhələsi kimi yola iki qat olmaqla yeni asfalt beton örtüyü döşənəcək. Belə ki, laylar arası əlaqələndirici bitum səpilməklə 20.000 kvadrat metrə yaxın sahədə yol örtüyünün alt layının iri dənəli, üst layına isə xırda dənəli asfalt beton qarışığı ilə tikintisi işləri aparılacaq. Təbii ki, sonuncu mərhələdə yol boyu hərəkətin normal təşkili üçün yol nişanları və məlumatverici lövhələr quraşdırılacaq, yolun üfüqi nişanlanma xətləri çəkiləcək. Bununla da qısa müddət ərzində yolun tam yeni və müasir şəkildə inşası yekunlaşdırılaraq hər iki qəsəbənin əhalisinin istifadəsinə verilməsi planlaşdırılır.